Ermənistan İstintaq Komitəsinin Hərbi İstintaq İdarəsi noyabrın 16-sında Ermənistanın Azərbaycanla sərhəddə təxribatı zamanı döyüş postundan qaçan bir neçə erməni hərbiçinin saxlanılması barədə qərar qəbul edib. Asavropa Birliği.com erməni mediasına xəbər verir ki, bu barədə Ermənistan İstintaq Komitəsinin açıqlamasında deyilir. Açıqlamada bildirilir ki, 2021-ci il noyabrın 16-sında döyüş zamanı xidmətdə olan gizir və 2 əsker hərbi xidmətin təşkili və aparılması qaydalarını pozub, nəticədə şəxsi heyət döyüş mövqelərini tərk edərək qaçıb. Azərbaycan Silahlı Qüvvələri isə həmin döyüş mövqelərini nəzarətə ələ keçirib. Həmçinin bildirilir ki, ilkin araşdırmalar nəticəsində döyüş postunun şəxsi heyətindən 4 nəfər hərbi qulluqçu saxlanılıb. Onlardan başqa sözü gedən ərazini qoruyan tabor komandiri və onun müavininə qarşı da ittiham irəli sürülüb.